Başımızın üstə Peyxanın xan Akademiyə Kompüter Elmləri modulunda istifadə edərək yaratdığı qərəzsiz nümunə variasiyasına hesablamaq ya da niyə n-1-ə bölməyimizi anlamağımıza kömək edən bir simulyasiya var. Qərəzsiz olanda biz əsl populyasiya variasiyasını qiymətləndirməyə çalışırıq. Bu simulyasiya birinci təsadüfi populyasiya paylanmasını qurur və hər dəfə bunu edəndə fərqli populyasiya paylanması alacaq Məsələn, burada ölçüsü 383 olan bir populyasiya var. Daha sonra bundan bu populyasiya üçün parametrləri hesablayır. Ədədi orta 10.9, variasiya isə 25.5-dir. Sonra isə bu populyasiyadan nümunələr seçməyə başlayır və ölçüsü 2, 3, 4, 5 və ona qədər olan nümunələr götürür. Hələ də nümunə almağa davam edir və bunlar üçün nümunə statistikalarını, məsələn, Nümunə də də ortasını və nümunə variasiyasını hesablayır. Bu qərəzsiz nümunə variasiyaları bizə bəzi təxmin edə biləcəyimiz məlumatlar verir. Əgər qrafikləri daha yaxşı analiz etmək istəsəniz, üstünə klikləyib yaxınlaşdıra bilərsiniz. Mən artıq bu ekranın bir kopyasını qoralama ekranıma yapışdırmışam. Beləliklə, siz həqiqətən riyaziatnın bir hissəsini və bunun bizə əslində nəyi göstərdiyini araşdıra bilərsiniz. Gəl ekran görüntüsünə keçək. Burada gördüyünüz kimi populyasiya 529-dur. Populyasiyada də ortası 10.6 idi. Bu qrafikdə populyasiyada də ortası burada 10.6 olaraq göstərilib və populyasiya varyasiyası 36.8 olaraq baxın burada göstərilmişdir. Bu sol aşağıdakı qrafik bizə maraqlı məlumatlar verir. Aydınlaşdıraq. Bu onun hesabladığı qərəzli nümunə variasiyasıdır. Hər bir məlumat üçün bu hesablanır. 1-ci məlumatdan n-ci məlumata qədər məlumat dəyərindən nümunənin ədədə ortasını çıxıb kvadratata yüksəldirik. Sonra da bütün bunları n-1-ə yox, n-ə bölürük. Bu bizə bir neçə maraqlı şeyi zəhir edir. Bunun bizə göstərdiyi birinci şey, biz nümunə variasiyasına aşağı qiymətləndirəndə və 0-a yaxınlaşan nümunə variasiyası əlində olan buradakı hallardır. Bu halların ədədi ortası da əsl nümunənin ədədi ortasından çox fərqlidir. Bunun əksini də deyə bilərik. Ya yəni, nədədə ortanın əsl ədədi ortadan fərqli olduğu hallarda nümunə variasiyası çündə lazım olandan aşağı qiymətləndirmə edilir. Cəhrayı nöqtələr kiçik nümunələri göstərir, mavilər isə böyük nümunələri. Bu təpəcəyin ətəkləri, yəni bu uçlardakı nöqtələr qırmızı rəngdədir. Bənövşəyi və ya mavi nöqtələr sağda, ortada toplanıblar. Onlar bizə daha yaxşı təxminlər verir. Burada həmçinin qırmızı nöqtələr də var. Bənövşəyi rəngi almağımızın səbəbi budur. Amma uçdakı nöqtələrin demək olar ki, çoxu qırmızıdır. Arada bəzən mavilər görə bilərsiniz. Amma dediyim kimi, çoxu qırmızıdır. Kiçik ölçülü nümunələriniz varsa, bu məntiqlidir. Çünki bu nümunələrin ədədi ortası, populyasiyada də ortası üçün pis təxmin verir. Buradakı nöqtələr əsl populyasiyada də ortasından uzaqdadır və nümunə variasiyasını daha aşağı qiymətləndirir. İkinci qraf kək keçək. Burada çox vacib məqamlara toxunmalıyam. Qrafikdəki hər nümunə ölçüsü üçün, məsələn, burada ölçüsü 2 olan nümunə var onların sayı artdıqca qərəzli nümunə variasiyalarını hesablayıb bunu populyasiya variasiyasına böləndə və bunların hamısının ədəd ortasını tapanda bunu dəfələrlə edəndə və daha çox və çox ölçüsü 2 olan nümunə götürəndə qərəzli nümunə variasiyası böl populyasiya variasiyası populyasiyanın əsl variasiyasının yalnız yarısına yaxınlaşır. Nümunə ölçüsü 3 üç olanda 3/2-yə Ya nümunə yəni, əsl populyasiya variasiyasının 66.6%-nə yaxınlaşır. Nümunə ölçüsü 4 olanda əsl populyasiya variasiyasına 4/3-ə yaxınlaşır. Buna baxaraq bir ümülləşdirmə edə bilərik. Bir qərəzli təxmin edəndə populyasiya variasiyasına yaxınlaşmırıq. n-1/n vur populyasiya variasiyasına yaxınlaşırıq. n2 olanda 2/1-ə yaxınlaşır. n3 olanda 3/2-yə N4 olanda isə 4/3-ə yaxınlaşır. Beləliklə bu bizə qərəzli təxmin verir. Biz bunu necə qərəzsizləşdirə bilərik? Əsl populyasiya variasiyası üçün yaxşı bir təxmin etmək istəyirsinizsə, yəni N-1 böl N-ə vurmaq yerinə bunu N böl N-1-ə vura bilərik. Bunlar islah gedir və təxmin etməyə çalışdığımız populyasiya variasiyası burada da N-lər islah gedəndə geridə qərəzsiz populyasiya variasiyası və ya qərəzsiz nümunə variasiyası qalır. Bunu daha əvvəlki videolarda və ya dərs kitablarında görmüş, amma başa düşməmiş ola bilərsiniz. Ümid edirəm, Pünxanın bu simulyasiyası niyə n-1-ə bölməyimiz mövzusunda sizə açıqlıq gətirmişdir.